qarşısını ətrafa yayırlar. Təşəkkür edirik dostlar, çox gözəl idi. Yəqin bu səs də tanış gəlirdi əziz dostlar. Baxmayaraq ki biz onu geyimlərindən də, onun fikirlərindən də yaxşı tanıyırıq, amma artıq səsi də demək olar ki qulaqlarımızda bir əzbərə çevrilib. Əziz dostlar, studiyamızın qonağıdır Azərbaycan Milli Geyim Mərkəzinin rəhbəri, eləcə də sənətşünaslıq üzrə fəlsəfə doktoru bizim dəyərli modelyerimiz Gülnarə Xəlilova. Gülnarə xanım, xoş gəlmisiniz. Xoş gördük sizləri. Əlbəttə ki, sizləri gördükdə insanın daha da əhval-ruhiyyəsi gözəl olur. Görün, siz necə musiqi ilə qarşıladınız. Görün, necə musiqi ilə bəli qarşıladınız. Təşəkkür edirəm musiqiçilərimizə də, Çingiz bəyə də hər zaman öz maraqlı ifaları ilə. Ümumiyyətlə, bütün bugün dəvət etdiyiniz sənət insanlarının hər birinə təşəkkür edirəm və sizə təşəkkür edirəm ki, bugün məni burada görmək istəmişsiniz. Bakı Milli Geyim Mərkəzinin, Azərbaycan Milli Geyim Mərkəzinin daha doğrusu, daha belə deyək, bütün halda söyləyək, geyimində çox gözəl görünürsünüz. Bunu da vurğulayaq və dərhal keçid alaq mövzumuza. İslam həmrəyliyi oyunlarının keçirilmə ərəfəsindəyik. Bugün paytaxtın deyil, Azərbaycanın demək olar ki, əksər güşələrində, insanların gözlərində biz bu oyunların hərarətini hiss edirik. 2015-ci ilə bir nəzər salaq. Biz bilirik ki, Bakı 2015 ilk Avropa oyunları keçirilən zamanda sizin milli geyim kolleksiyanız Londonda nümayiş olundu və bu ənənəni bu dəfə də davam etdirdiniz. Azərbaycan növbəti dəfə belə bir mötəbər yarışlara ev sahibliyi edərkən bu artıq mənim bir necə deyərlər imzam gedir deyə bilərəm. Çünki bəli, 2015-ci ildə keçirilən birinci Avropa oyunlarına həsr etdiyim özəl Milli Geyim Kolleksiyamın nümayişi oldu Londonda. Əlbəttə ki, bu bizim Azərbaycanın bütün ölkələrdə bilirdiniz ki, təqdimatı keçirilir bununla bağlı. Və təşəkkür edirəm məni də o təqdimatın içində və orada görmək istəyən hər bir insana ki, mənim orada bəli dəfiləm oldu və çox maraqla qarşılandı bu geyimlər, bizim milli geyimlərimizə olan maraq çox maraqla qarşılandı və əlbəttə ki, bu beynimdə idi ki, mütləq İslam oyunları, 4-cü həmrəli İslam oyunlarına da mütləq bir kolleksiya. Kolleksiya artıq bir haradasa 2 aydı hazır idi və bu haqda saytlarda məlumat getmişdi. Amma bu kolleksiyanın tam olaraq dəfiləsini, nümayişini etmək istəyirdim və bu da belə təsadüf etdi ki, biz Avstriyaya yola düşmüşdük və Avstriyanın Viyana şəhərində bizim, artıq bilirsiniz, mən keçən ildən bu müsabiqənin Azərbaycan tərəfdaşı və təmsilçisiyəm və direktoriyam. Və müstəflər kürsündəyəm həm də. Yəni, bu hansı ölkədə keçiriləcəksə, bu hər zaman belə olacaq. Və məhz bu müsabiqəyə biz də öz gözəlimizi aparmışdıq. Gözəl bir xanımı Səhər Əkbərə apardıq və əlbəttə ki, çox inanırdım və çox güvənirdim ki, qalibiyyətlə dönəcək. Doğru da seçib etmişdiniz. Birinci yerin sahibi oldu bizim Azərbaycanımız və anada bu müsabiqədə, bu gözəllik müsabiqəsində və əlbəttə ki, bu müsabiqə içərisində həm də mənim orada dəfiləm oldu. Və İslam oyunlarına həsr etdiyim, İslamiyadaya həsr etdiyim. Görürük artıq həmin görüntüləri. Ekranda ikili pəncərədə biz nümayiş etdiririk. Təşəkkürlər rejissorlarımıza. Yəni, yalnız sözlərlə deyil, siz təsvirlə də artıq təmin dəfilədən artıq məlumatlanırsınız dostlar. Davam edəyəmi şərh eləməyə? Aha, yəni bu kolleksiyada bilirsiniz, necə bir çox geyimlər var idi və biz Avropa insanları biraz fərqlidir də, istədikləri zaman zala girirlər, istədikləri zaman çıxırlar. Onların biraz, mən fikir verdim, izləmə başqa dür və ya ön sıraya demək olar ki, oturmadılar. Hər kəs arxa sıraya, nədənsə ön sıraya çox adam, bizdə məsələn ön sıraya nə qədər can atılırsa, məhz burada ön sıraya can atılmamışdı. Daha çox kənarda oturmağa və ya əyək üstə arxada dayanmışlar. Belə çox sərbəst insanlardır, əlbəttə ki. Gülnarə xanım, bu geyimlər nə ilə fərqlənirdi? Təbii ki, burada yenə də milli dəyərlərin başlıca təbliği göz önündə idi. Amma məhz bu geyim kolleksiyanızla nəyi ifadə eləmək istəyirdiniz? Müasir geyimlər üzərinə, bugün rahatlıqla müasir geyim üzərinə, mən hər zaman kolleksiyalarımda gəncliyi düşünürəm.
bizim gənclərimizin zövqünə oxşamağa çalışıram və gəncliyimizə məhz milli dəyərlərimizi, milli ornamentlərimizi, milli koloritdə olan geyim formalarımızı və onların arxalıqlarımızın daha fərqli bir təqdimatında, cübbələrin daha fərqli təqdimatda onlara sevdirmək ilk istəyim, arzum budur və düşünürəm ki, bunu hər bir gənc gördüyü zaman məhz bəyənir, sevir bax bu geyimləri və əsas amaç budur və bundan sonra mənim yeni bir kolleksiyam var ki, yəni o da demək olar ki, hazır olduğu üçün adını deyə bilərəm gəncliyin səsi. Yenə də artıq burada gəncliyə burada bir da yenə gəncliyə bəli, təsir, bir təsir, bir mesaj ki, yəni baxın, çünki çox sevdilər, gənclərimiz həqiqətən çox sevdilər bu geyimlərdə məhz bunların müasir geyim üzərinə bu cübbələrin, arxalıqlarımızın, jiletlərimizin, bəzi ornamentlərlə işlənmiş aksesuarların məhz müasir geyim üzərində təqdimatını çox sevdilər və onlar hər biri bunu rahatlıqla istifadə etməyə hazırdılar. Ona görə əslində bir siz nədir sizin geyimlərinizdə olan praktiklik? Məsələn, bəzi hallarda biz dəfilələrdə izləyirik, o dəfilədə, o podiumda olan geyimləri günümüzə gətirmək mümkün deyil. Onları real həyatda istifadə etmək mümkün deyil. Onlar sadəcə olaraq bir fashion stil olaraq elə o podiumdaca qalır. Amma sizin məsələn geyim kolleksiyanızda deyil İslam Həmrəyli oyunları ərəfəsində, deyil birinci Avropa oyunları ərəfəsində ümumiyyətlə yəni gündəlik iş rejiminizə, fəaliyyətinizdəki o nəticə olaraq geyimlərə nəzər salsaq, buradakı o milliliklər ziyafətlərdə, gecələrdə və hətta gündəlik geyimlərdə də çox rahat yaradır. Çünki yenə də deyirəm, o təşəbbüsü olduğum Azərbaycan Milli Geyim Gününün təsis olunması inşallah ki, yenə də deyirəm, şad xəbərini görüşəcəyik az sonra yaxın günlərdə inşallah. Yaxın günlərdə bilirəm ki, bugünün də elan olacağı bir gün olacaq və məhz bütün iş fəaliyyətimdə çalışıram ki, milli dəyərlərimizi, milli naxışlarımızı, milli geyim nümunələrimizi, milli abidələrimizi, xalça ornamentlərimizi, şəbəkələrimizin o Şəki Xan Sarayını bilirsiniz, o gözəl şəbəkələrin o geyimlərdə işlənməsi, görünməsi və tariximizi unutmayaq. Yəni, əsas düşüncə, əsas məqsəd bunu gəncliyə ötürmək, hər bir gəncə bu tarix haqqında danışmaq. Mən xarici ölkələrdə olduğum zaman baxıram, muzeylərə getdiyim zaman nə qədər tələbələrin, öz tələbələrinin müəllimləri ilə və ya tək özləri bir toplaşaraq muzeylərə getmələrini çox istəyirəm. Bu çox gözəldir. Bu insanların, məsələn, son Yaponiya səfərində mən bunun şahidi oldum. Məhz uşaqların hamısının necə öz muzeylərinə gəlməyi, öz tarixlərini öyrənməkləri bu çox böyük kömək edir, çox böyük göstəricidir. Ona görə də bilirsiniz, mən də bu cür hardasa yaddaşlara salıram, təkrarən. Yeri gəlmişkən, Yaponiya səfəri ilə bağlıdır danışaq Günarə xanım. Bu səfərlər bitib tükənmir. Vaxt bitməmiş deyirik, bunların hər birindən bir qədər məlumat ötürək tamaşaçılara. Bəli, Avstriyadan sonra biz 8 mayın 8-i biz yola düşdük. Mən tək deyildim, əlbəttə ki, Milliyyətvəkilimiz Qənirə Paşayeva, Yazgül xanım, Arzu xanım, yəni bir 8 nəfərdən ibarət qadın heyəti idi ki, biz bu səfərə yola düşdük və bu səfərdə Ümumdünya qadınların samiti idi bu səfər və ildə bir ölkədə keçirilir əlbəttə ki. Və bu səfərdə də məhz bizim, yenə də deyirəm, məsələn, biz orada çalışdıq ki, məsələn, hədiyələr xaricdən olan mətəbə bir digər insanlar, qurumların rəhbərləri, nazirlər və s. hər zaman bax bu milli ornamentlərimizdə, milli abidələrimizi göstərən, bax bu cür və mən milli geyim kataloqumu aparmışdım. Demək olar ki, hər bir insana əllərində şəkilimiz də var. Yəni, hər birinin əlinə bu kataloqu təqdim etdik və onlar da açıb maraqla izlədilər. Hətta yeni çıxan gələcək. Yaxşı. Onu xüsusi bir məqama saxlayırıq. Yeni çıxan bir kitabı da yəni götürmüşdüm, ona da hədiyə etdim və kataloq niyə görə fərqlidir? Kataloqda iki dildə gedib, ingilis dili və Azərbaycan dilində getdiyinə görə bunu hədiyə etməyim daha məhz... Yalnız təsvirlə belə deyək, köklənmirlər, onlar bəlli bir kişi informasiyada əldə edirlər. Bəli, həm də orada kişi informasiya var ki, orada onu ingilis dilində oxuyub başa düşəcəklər ki, bu nədir və bizim milli geyimlərimizin məhz pasportunu təqdim edirəm. Yəni, bu bizik, bu bizə aiddir. Yəni, bu səfərdə bəsdə qələri də üzərə
üzərində. Gözəl ölkədir, həqiqətən gözəl ölkədir və məhz çox görməli, gəzməli yerlər var ki, bu ölkəni gəzmək üçün düşünürəm orada ən az 2 ay qalmaq lazım idi. Çünki bizim o yorğun qrafiklə həm də o görmək istədiyimiz gözəl yerləri görürdük, gəzirdik və əlbəttə ki, çətin idi biraz, yorucu da olsa, amma bugün Amma bir insan ki, işini sevirsə, bir insan ki, millətini sevirsə, öz mədəniyyətini sevirsə, onun elə ən böyük gücü oradan qaynaqlanır. İstər Viyanada, istərsə də Yaponiyada olduğunuz müddətdə, təbii ki, birbaşa özünüz də məqsədli şəkildə oyunlar ərəfəsində, məhz oyunlara həsr etdiyiniz dəfələrinizi nümayiş etdirərkən, nə dərəcədə hədəfinizə çatdınız, nə dərəcədə bu geyimlər vasitəsilə bir daha Azərbaycan mədəniyyəti ilə, Azərbaycan geyim sərvəti ilə və eyni zamanda bugün ölkəmizdə keçirilən bu oyunların əhəmiyyəti ilə tanış edə bildiniz xarici auditoriyanı? Bilirsiniz, hər bir vətəndaşın özünün bir missiyası var həyatda və əlbəttə ki, biz modelyer kimi fəaliyyət göstəririksə, biz çalışmalıyıq ki, hər zaman o hər bir zamanın nəbzini tutmağa çalışmalıyıq. Hər bir tədbirin, hər bir hadisənin, bu böyük mötəbər bir hadisədir bugün Azərbaycanımızda İslam oyunlarının keçirilməsi və bir çox oyunların məhz Azərbaycanımızda keçirilməsi. Biz bütün ölkələrdə artıq Azərbaycan dedikdə rahatlıqla bizi tanıyırlar. Bu çox qürur vericidir. Və əlbəttə ki, buna rağmen də həm də hər birimiz öz işimizdə bu milli dəyərlərimizi, milli maddi mənəvi dəyərlərimizə diqqətlə yanaşsaq, belə onları təqdim etmək, onları tanıtmaq amacı ilə çalışsaq. Yəni, bilirsiniz ki, bizim işimiz elə bir işdir ki, daha çox insanlar maliyyə düşünə bilər ki, eləyim, nəyisə qazanım. Amma mən öz işimdə bir fərqli. Məsələn, mən öz emalatxanamda hər zaman ancaq bax bu təbliğatla, Azərbaycanımı tanıtmaqla, Azərbaycanımı təmsil etməklə. Bilirsiniz ki, hal-hazırda artıq 6-cı muğam layihəsi gedir ki, və bu sizin də efirlərinizdə işıqlandırılır. 6-cı muğam layihəsidir ki, orada aparıcıları mən geyindirirəm. Yəni, bu haradasa hər bir arada 2 il keçməklə 12 ildir, təsəvvür eləyin. Yəni, bilirsiniz, yenə də deyirəm. İdman yarışları ilə də əməkdaşlıq eləyirsiniz, musiqi tədbirləri ilə də əməkdaşlıq eləyirsiniz. Yaxşı, musiqidən danışırsınız, artıq bu təqdimatı da biz eləyək Gülnara xanım. Gülnara xanımın çox gözəl bir, vacib bir kitabı işıq üzü gördü, əhəmiyyətli bir kitabı işıq üzü gördü bugünlərdə. Hələ düzdür, içli ilə tanış olmasaq belə, bir modelyer olaraq, sırf bir də sizin nöqtəyi nəzərdən bu kitaba nəzər salırıq, tərtibat çox gözəldir. Yəni, burada da bu estetikliyi özünü göstərir. Azərbaycan musiqi qruplarının geyim ənələri. Çox faydalı, həm gələcək nəsillərə bir miras, həm də bugün bu sahədə çalışanlar üçün vacib olan bir tövbə. Çünki məhz musiqi qrupları, geyim ənələri çox az işlənib və demək olar ki, bu haradasa ilk dərsliyi olacaq ki, bax, işıq üzü görür bu haqda. Yəqin ki, böyük bir araşdırmanın nəticəsidir burada. Bəli, bu mənim müdafiə etmiş dissertasiyamın, elə bilin ki, bəhrəsidir dissertasiyadan. Necə deyərlər, hər bir elm insanı müdafiə edir, sonra o müdafiə etdiyi bir əsəri əlbəttə ki, tam hamısını da olmasa, heç olmasa bir hissəsini kitab şəklində işıq üzü görür, hər kəs bunu edir və bu da mənim məhz elə bu ərəfələrə dənk gəldi ki, bu da bir yeni bir tövbəmdir ki, məhz bu universitetlərdə məhz geyim üzrə çalışan, geyimlə məşğul olan və incə sənətlə məşğul olan bir çox insanların məhz dərslik kimi çox önəmli bir vacib olan bir kitab olacaq. Stolüstü kitabları olacaq. Bəli, çünki burada yetəri qədər araşdırmalar var, yetəri qədər bizim geyimlərimizin və musiqi geyimlərimizin və ümumiyyətlə ənənələrimiz haqqında məlumatlar var. Əlbəttə ki, mən bu kitabın elmi redaktoru Sevil xanıma təşəkkürümü bildirirəm. Kübra xanım, mənim elmi rəhbərim Kübra xanım Əliyevaya təşəkkürümü bildirirəm. Və əlbəttə ki, bu kitabın işıq üzü görməsində mənə hər zaman öz dəstəyini göstərən mənim çox yaxın bizim ailəvi dostlarımızdır. Arzu xanım Bağırovaya, Səməd Bağırovaya təşəkkürümü bildirirəm. Bir də məlumatlar demişkən, bilirik ki, növbəti ayda yanılmırıqsa bir Qazaxıstan səfəri də baş tutacaq. İnşallah, olmalıdır. Burada nələr baş verəcək, burada nələr cərəyan eləyəcək? Qazaxıstanla bağlı 3-4 təklif
təklif gəlib və mən çaşıb qalmışam. Hələ üstəlik bir də noyabr ayına bir təklif gəlibdir. 4 təklifi mən bu arada necə dəyərləndirim? Yəni, hər birində həm jüri kimi dəvət almışam, həm özəl qonaq kimi, həm geyim nümayişi olunacaq, yəni qala pakaz olacaq ki, orada mənim geyimlərim nümayişi olacaq. Biraz əlbəttə ki, çətindir, amma inşallah ki, öhdəsindən gələcəyiz. Çünki eyni günlərə o qədər dəvətlər və səfərlərlə bağlı iyun ayından gedir söhbət. Eyni Ərəfədə məsələn bir neçə ölkədən dəvətlərim var ki, dəfilə və məni məhz öz tədbirlərində görmək istəyirlər dəfiləmlə və üstəlik jüri heyətində olmaqla. İnanın, çox çətin olur hamısına çatdırmaq. Bax, indi inşallah deyək, hələ ki, o deyilib, amma həyata keçməyənə qədər mən heç vaxt nəyəsə çox belə danışmaq sevmirəm. Yaxşı, o zaman iyunun sonlarında, iyunun əvvəllərində biz görüşüb danışaq bu barədə. Bir çox tədbirlər var, bəli. Gülnarə xanım, bax, bu layihələr haqqında danışdınız. İslam Əmrəyliyi oyunları ərəfəsində məhz bu oyunları təbliğ edən, bu oyunlara sizin də bir modelyer kimi öz töhfənizi təqdim edən, dəfilədən Azərbaycan gözəlinin nailiyyətindən, əlbəttə ki, üzərində məhz sizin geyimlərinizi daşıyan bu gözəlin uğurlarından sözlaşdınız. Bütün bunlar sevindiricidir. Bu kitabı bərabər təqdim etdik. Bir daha bu münasibətlə sizə təbrik eləyirik. Amma yəqin ki, sizi hazırda dinləyən, izləyən çoxsaylı xanımlar bir qədər də məhz fəridi olaraq, bəli, özləri üçün də faydalar götürmək istəyirlər. Artıq yay qapımızı döyür və yayın trendlərindən də bir qədər bəlkə məlumat verək. Onlar özləri, yəni öz dairələrində nə edə bilərlər? Kiçik bir dəyişiklik edərək geyimlərə, bəlkə də illər öncə qardroblarında olan geyimlərə hansısa bir müxtəliflik qataraq, onu günün trendinə çevirə bilərlər. Bilirsiniz, mütləq. Çünki bugün son illərin dəbi onu göstərir ki, artıq qarderobumuzda olan bir çox geyimləri yeni formada, yeni aksesuarlarla, yeni təqdimatda fəxrlə çıxarda bilərik biz qarderobdan. Bəli, hələ də o geyimlər saya rənglərdirsə. Çünki artıq son illər demək olar ki, bütün rənglər gündəmdədir. Əyninizdə olan, bax, bu yaşıl rəngi neçə illərdir ki, gündəmdən getmir. Günün ən trend rəngidir, bəli. Və üzərinizdə olan o sarı, o şəftəli çiçəyinin rəngi, bəyaz, qara, qırmızı, bu rənglər hamısı hər zaman artıq son illərdə demək olar ki, aktuallığını itirmir. Və geyim formalarının özü çox maraqlıdır ki, gəlir və yerini qoruyub saxlayır. Yeni bir nəsə məqam görür. Bariz nümunəsini görürük. Hərisi bir qədər biz nostalji, belə deyək, ağ-qara fotolarda izlədiyimiz geyim üslublarına aparır. Yəni, bu da bir klasik geyim nümunəsinə aid etmək olar, amma bugün artıq yenə də damalar da neçə müddətdir ki, cizgili geyimlər, damalı geyimlər, həndəsi figuru, o naxışları olan geyim nümunələri də aktualdır. Və ümumiyyətlə, mən çalışıram hər zaman dəvdə bir çox, məsələn, çox qatlılıq var, milfey üslubu var. Milfey biz deyəndə xəmir, qatlı xəmiri nəzərdə tuturuq, amma geyimlərdə məhz bu qatların olması. Yəni, elə bilin ki, isti deyən kimi o xəmir necə açılırsa, qatları görünürsə, bax, bu geyimlər o formada geyimlərdir ki, təqdim olunur. Şəffaf parçalardan hazırlanmış geyimlər, uzunluğu müxtəlif olan geyim formaları. Görürsünüz, artıq təqdim olunan geyim nümunələri artıq məşhur brendlər tərəfindən belə olsalar, onlar alıcının istifadə edənin daha çox fikrini, diqqətini cəlb eləməyə çalışırlar və mağazalarda onların satışda nəyin çox alınması və nəyin çox, bilirsiniz ki, iqtisadi vəziyyət tək Azərbaycanla bağlı, bu bütün dünyada biraz insanların yaşamında öz təsirini göstərir, bəzi çətinliklərlə qarşılaşırıq və onlar da fikir verirlər ki, onların istehsal etdiyi geyimlər mağazalarda hansı forma, hansı nə dərəcədə satışda olur. Bugün mağazalara girdiyimiz zaman rahatlıqla köhnə ildə dəbdə olan ayaqqabını da görə bilərik, paltarı da görə bilərik. Yəni, bu o demək deyil ki, bugün dəbə gələn yeni bir üslub köhnəni sıradan çıxardır. Bu əvvəllər var idi, amma bugünkü günümüzdə artıq 5-6 ildir ki, mən bunu müşahidə edirəm ki, yəni bəzi geyimlərinizi heç də tez harasa qırağa tullamayın. Yəni, yeni kolleksiya qurbanlarına çevrilməyin. Bəli. Dəb gözəldir, dəblə geymək gözəldir, amma bilirik ki, dəblə geymək hər insana o qədər də yaraşmaya bilər. Dəbdə olan hər geyim forması hər insana yaraşmaya bilər. Ona görə də mütləq özəlliyinizi, incidallığınızı qoruyub saxlayın. Və güzgü önündə mənim bir sözüm var, hər zaman söylüyürəm. Məhz o kataloqda da bunu ingilis dilində yazmışıq. Güzgü bizim ən yaxın dostumuzdur və güzgünün önündə diqqətlə bizə nə yaraşdığını görəcəyik. Amma bir aması var ki,
özümüzə tənqidi yanaşmaq qabiliyyətimiz varsa, bacarığımız varsa. Çünki biz orada əgər özümüzü daima gözəl görürüksə, o zaman çətin olacaq geyimi də düzgün seçib geyimi. Doğru. Amma biraz tənqidi yanaşdığımız zaman özümüzə əlbəttə ki, düzgün geyim seçəcəyik və geyinəcəyik. Mən bir daha bir söz də deyim ki, zövq ən böyük trenddir. Bu da mənim sözümdür. Yəni, artıq mən analar sözü, atalar sözü var, analar sözü kitabını yazamağa başlaya bilərəm. Çünki bilirsiniz, o hər zaman dəbdədir. Zövqlü olmaq hər zaman dəbdədir. Ona görə də çalışaq ki, zövqlü olaq. Çalışaq ki, gündəmdə olan bəzi məqamları istifadə edək, amma zövqlü olaq, gözəl görünək. Yəni, insanlar bizi bəyənsin. Və ən sonda hər zaman söylədiyim, yəqin ki, sağollaşırıq. Bəli, bəli. Efir qaydalarını nə gözəl bilirsiniz. Artıq görün, neçə ildi. Uşaqlıqda mən efirlərdəyəm. Amma profesional şəkildə də görün, neçə ildi artıq. Və hər zaman bütün tamaşaçılarımızı bir daha salamlayıram və bizi dinləyən də, dinləməyən də və hər zaman söylədiyim bir sözü söyləyəcəm. Bütün bəylərimizin və xanımlarımızın hər zaman olduğu kimi yüksək geyim mədəniyyətinə yerləmələrini arzulayıram. Bu çox önəmlidir. Bəli, əziz dostlar, Azərbaycan geyim mədəniyyətini, milli geyim mədəniyyətini təbliğ eləyən hər zaman öz elə şəxsi geyimlərdə də başlıca olaraq onu təqdim edən və bütün geyim kolleksiyalarında da məharətlə nümayiş etdirən Azərbaycan Milli Geyim Mərkəzinin rəhbəri, eləcə də sənətşünaslıq üzrə fəlsəfə doktor bizim hörmətli modelyerimiz Günlarə Xəlilova studiyamızın qonağı idi. Çox sağ olun, təşəkkür edirik biz sizə. Həmçinin çox böyük zövq idi. Həmçinin mənə də. Əziz dostlar, biz isə Ağçəmə bu yerdə təşəkkürlərimizi bildiririk. Ağçəmdə də artıq zövqü duyan, zövqü anlayan insanlar çalışır. Elə bunun nəticəsidir ki, illərdir ki, onlar öz liderliklərini də bu sahədə qoruyub saxlaya bilirlər.